İsa yenə gölün sahilinə çıxdı. Bütün izdiham onun yanına toplaşdı və o, cəmaata təlim öyrədirdi. Yolu keçəndə vergi yığılan yerdə oturan Halfay oğlu Levini görüb ona dedi. Ardımca gəl. O da durub İsa'nın ardınca getdi. İsa Levinin evində süfrəyə oturanda bir çox vergi yığanlarla günahkarlar gəlib, onunla və şagirdləri ilə birgə oturdular. Çünki İsa'nın ardınca gedənlər çox idi. Fariseylərdən olan ilahiyyatçılar İsa'nın günahkarlar və vergi yığanlarla birgə yemək yediyini görüb, onun şagirdlərinə dedilər. O, niyə vergi yığanlar və günahkarlarla birgə yemək yeyir? İsa bunu eşidəndə onlara dedi. Sağlamların deyil, xəstələrin həkimə ehtiyacı var. Mən salihləri deyil, günahkarları çağırmaq üçün gəlmişəm.